Gəncə Şəhər Alimlər Evi Təhsil Mərkəzi 2011 və 2012-ci il tədris ilində aşağıdakı kurslara tələbə qəbulu elan edir. Ali məktəblərə qruplar üzrə hazırlıq. 5 və 6 yaş həddində uşaqların məktəbə qədər hazırlığı. 1 il, ingilis dili 2 il, rus dili 2 il, tibb bacısı, ilk tibbi yardım 2 il, diş texniki 2 il, qadın bərbəri kosmetolog 1 il, kompüter 6 və 9 proqram, təhsil ili 6-9 ay. Biçmə tikmə modelyer dizayn 2 il, mühasib, mühasibatlıq uçotu 1 il, katibə makinaçı kompüterdə işləmək 1 il, mobil telefonların təmiri 1 il, toxuma və hörmə naxış vurma 1 il, fortepiano 5 il, səs şöbəsi, muğam mahnı təsnif 5 il, vokal 5 il, gitara 5 il, sintezator 3 il, rəssamlıq və təsviri incəsənət 1 və ya 2 il, heykəltaraşlıq 1 il, televiziyada işləmək üçün diktor, rejissör və operator 1 il. Məzunlara tam kursu bitirməsi haqqında Azərbaycan Respublikası Həmkarlar İttifaqı Konfederasiyasının Bakı şəhəri 25 aprel 2001-ci il tarixli 22B saylı qərarına əsasən diplom və ya sertifikat verilir. Əlaçı məzunlar işlə təmin olunur.